Və məxsus evdə də yanğın hadisəsi baş verib. Ev sahibləri içəridə olsalar da hadisədən gec xəbər tutublar. Fövqəladə Hallar Nazirliyinin Masallı Dövlət Yanğından Mühafizə Şöbəsinin yanğın söndürənləri əraziyə cəlb olunublar və ailə üzvləri yanan evdən xilas edilib. Xəsarət alan 30 yaşlı Ramil Əbdülhüseynova lazımi tibbi yardım göstərilib. O, rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib. Vəziyyəti orta ağır qiymətləndirilir. Bir mərtəbəli 5 otaqlı tikilinin 3 otağı içəridəki əşyalarla birlikdə yararsız hala düşsə də, evin qalan Səsalovdan qorunub. Gəldim, çıxdım, gördüm, ev yanır. Pajarmi gəldi, başladı suyu vurmağa. Evdən də birdən qara çöp çıxmadı, hamısı külə döndü. Gəncə şəhəri Səfəvilər küçəsi 4-cü döngədə yerləşən Abbas Abbasova məxsus 2 mərtəbəli 4 otaqlı fərdi yaşayış evində də yanır.